Artıq bir neçə gündən sonra Qubadakı taxıl sahələrində kütləvi şəkildə biçim prosesinə start veriləcək. Qaydalara uyğun olaraq hər il əkin biçinindən bir ay öncə ərazidə mühafizə zolağı çəkilməlidir. Bu isə o deməkdir ki, həmin əkin sahəsinin dörd bir tərəfi şum traktoru vasitəsilə şumlanmalı və nəticədə yanğın təhlükəsinin qarşısı alınmalıdır. Amma mövcud reallıq onu göstərir ki, Qubadakı əkin sahələrinin əksəriyyətində mühafizə zolağına rast gəlinmir. Nəticədə kiçik bir qığılcım kifayətdir ki, böyük yanğın hadisəsi baş versin. Necə ki, ötən ilin iyul-avqust aylarında Quba, Xaçmaz, Şabran və Siyəzən rayonlarında bu baş verdi. Əvvəlcə əkin sahəsində başlayan yanğın daha sonra meşəli əraziyə keçdi. 100 hektarlarla meşə massivi bir neçə saatin içində külə döndü. Bununla yanaşı təsərrüfat sahələri, fərdi yaşayış evləri yanğının təsirinə məruz qaldı. Təəssüflər olsun ki, aparılan maarifləndirmə işlərindən, baş verən yanğın hadisələrinin vurduğu böyük ziyandan hələ də bir çox fermer nəticə çıxarmayıb. Belə olmasaydı, sadə yanğın təhlükəsizliyi qaydasına əməl olunardı. Maraqlıdır, bəs nə üçün fermerlər bunu əməl etmir? Bizdə də keçmişdə bu var idi. Sonra nədənsə yitdi. Çünki yerimi qızğandıq, yoxsa biz laqət yanaşdıq mı, belə desək. Ona görə mən təfsir edirəm ki, bütün bizim o taxıl əkənlərə, arpa buğda əkənlərə qızğanmasınlar torpağı. Çünki Allah eləməsin, bu ot çıxanda o 3-4 metr qazandığın yerin səni 20-30 hektarın apara bilər. Tamamilə məsuliyyətsizlik demək olar. Hətta, nətər deyim, Lorin Ledesoy Allah göstərməsin, hər hansı bir yanğın nəticəsində böyük fəsadlar törənsə, həmən fermerlər məsuliyyətlə yanaşı cinayət daşırlar. Bunu bir mənalı başa düşməlidir ki, mənim sahəmin yanında əgər o şum yeri vurulmayıbsa, şum vurulmayıbsa, siz başqa bir qonşuya keçibsə, onun da ərzağı, taxılı, məhv olubsa, deməli, mən cinayət daşıyıram da. Buna görə də məsuliyyət olmaq lazımdır. Onu da bildirək ki, kəndlərdə əkin sahələrində yanğın təhlükəsizliyi qaydalarına yerli bələdiyyələr nəzarət etməlidir. Bələdiyyələrdən isə bildirilir ki, onlar yalnız fermerlərə qorumaz olaqlarının çəkilməsini tövsiyə edə bilərlər, çünki başqa tədbir görmək imkanları yoxdur. Biz həmişə qorumaz olaqlarını yaz ağzı çəkirik. Sonradan bu yağışlar yerindən ot əmələ gəlir, alaq otlar əmələ gəlir və əkin qutarandıqdan sonra biz yenə həmin ərazilərə qorumaz olaqlarını bərpa edəcəyik. Və qaldı ki, yanğından mühafizə üçün bütün fermerlərlə mütəmadi əlaqə saxlayırıq. Fermerlər də izahatış aparmışıq, hətta bir də iclasımız da olmuşdu. Bütün o əkin fermerləri bələdiyyə idarəsinə dəvət olunmuşdu və onlara lazımı tövsiyələr verilmişdi. Görünən odur ki, maarifləndirmə çıxış yolu deyil. Bu səbəbdən də daha sərt tədbir görülməlidir. Ötən il fermerlərin məsuliyyətsizliyi nəticəsində hektarlarla meşə sahəsində qiymətli ağacların yanaraq məhv olmasını nəzərə alan Ekologiya və Təbii Sərvətlər Nazirliyi bununla bağlı aidiyyatı dövlət qurumlarına müraciət edib. Müraciətdə bildirilir ki, fermerin məsuliyyətsizliyi səbəbindən yanğın baş verərsə, ona ayrılan subsidiya dayandırılsın. İnanırıq ki, bəlkə bundan sonra bəzi fermerlər daha məsuliyyətli olacaq və bununla həm özləri, həm digər şəxslər, ən əsası isə ağciyərimiz sayılan qiymətli meşələrimiz ziyan görməyəcək.